Market alışverişine gedirik. Bugün nə hazırlayırıq? Sürpriz. Əti əsasən hardan almağı məsləhət görürsüz? Çalışıram ki, təmizliyinə arxayın olduğum mağazalardan alım. Amma əsasən qəssabdan alıram. Siz əsasən hansı növ ətdən istifadə edirsiniz yeməklərdə? Daha çox dana ət istifadə edirəm. Çünki həm yeməsi rahat olur, həm ailə üzvləri tərəfindən rahat qəbul olunur. Arada bir quzu əti istifadə edirəm. Bilirsiniz, quzu əti bir balaca qoxusu və dadı ilə fərqli olduğu üçün, spesifik olduğu üçün çox da hər gün istifadə etmək olmur. Və kət toyuğu. Balıq da arada, o da bizdə sevilmir. Yəni əsas mütəmadi dana əti. Sizin videoqrafınızda heç sevmir balığı. İndi hal-hazırda biz yollanırıq mağazaya, alış-veriş etməyə. Alış-verişimizi eləyək, sonra gedək, hazırlayaq yeməyimizi. Gedək. Ət seçərkən hansı məqamlara diqqət etmək lazımdır? Xüsusilə də dana əti seçəndə mən diqqət edirəm. Piyi ağ rəngdə olsun, ətin özü canlı qırmızı rəngdə olsun. Sarı piy o deməkdir ki, dana deyil artıq, bu yaşlı heyvandır və əti də gec bişir. Bir də çox yağlı olmayan ət seçmək lazımdır. Çünki artıq yaşlı hesab olunur çox yağlı ət. Alış-verişimizin bir qismini çəkə bilmədik, çünki mağaza bizə icazə vermədi. Bura icazə verir deyəsən çəkilişə. Görək buradan Xəyalə xanım nələr alır. Nə alırıq indi? Göyərti, Buyurun. cəfər. Cəfər alıram. 3-4 dənə bəsəyə. Yenə də yurdumun insanı görürsüz. Burada icazə var deyə biz sizdən paylaşa bilirik bir qismini. Bəli. Sırda kimi. Tərəvəzlərimizi seçdik. Biberdən istifadə eləyəcəyik. Bunu Yeyirəm bunu. hə, özü yeyir də. Yaxşı icazə veririk, götürə bilərsiniz. Səhər biber yeyirsin. İçinə qoyuram. Hə, bildim. Mən də səhərimi avokadosuz, qızıl balıqsız aça bilmirəm. Danışalım. Belə. Labne, qırmızı biber, arada olur avokado, üzərinə tost kimi. Tost edeyim, sendviç kimi eləyim. O da bir gün. Çörəyə və Belədəm səhərsə sezərsiz. Amma kökəlmək istəyənlərə yox. Arıqlamaq istəyənlərə. Görürsünüz, arıqlamaq istəyənləri də vlogumuzda tövsiyələrimizə veririk. Bizi izləmədə qalın. Deməli, avokado. Ən azı heç olmasa 2 gündən bir yumurta ilə, ya qlazok, yəni göz yumurta, ya soyutma yumurta, ya Holland pendirli yumurta, omlet, yanında avokado mütləq, üzərinə də küncüt səpirik. Küncüt kalsium mənbəyidir. Avokado zaten çox gözəl vitaminlərlə zəngindir. Çox zəngin tərkibə malikdir. Yumurta da bilirik proteindir. Çox sağ olun. Bu karalyokdur. Bir dənəsini yedim, nuş etdim. İçi ağdır, amma ağzı büzmür. Çox ləzzətlidir. Maraqlıdır. Aha, birlikdə dedik, maraqlıdır. Oradan büzmür. Adam elə bilir ki, xurma kimi ağzı süzəndir, amma deyil. Alışverişimizi etdik, indi evə gedək. Bugün Xəyalə Xəlilovanın mətbəxindəyik. Xəyalə xanım, bugün nə hazırlayacaqsınız bizə? Bugün viral olan, klubləri alt-üst edən Hatay dönəri mən də yoxlamaq istəyirəm. Nəticəsini sizinlə bölüşəcəm. Başlayaq. Başlayaq. Burada qiyməmiz var, hardasa 1 kilodur, amma 600-700 qram bəs eləyər. Ona görə də mən bir hissəsini əlavə edirəm. 1 kilo qiymə əlavə etsəniz, soğanını bir qədər artıq qoya bilərsiniz. Bol soğan istifadə edirik. Əlavə edirik soğanı. Qiyaslar olaraq bu istifadə edəcəm.
qara biber, bir də pul biber dediyimiz qırmızı hissi yox. Mən bunu soyuducuda saxlayıram. Çünki bunu qurudub üyüdəndən sonra bir balaca zeytun yağının qarışdırırlar, daha rəngi gözəl olsun deyə. Zeytun yağı da zaman keçdikcə qaxsıyır, dadı dəyişir və köhnəlir. Ona görə də bunu soyuducuda saxlamaq bir faydası var. Yenə gözə yaratıram zövqə görə. Əgər qiyməniz yağı azsa və ya az yağlıdırsa və ya istəyirsiniz bir balaca milli dad da qatmış ola, quyruqdan istifadə edirik. Quzu quyruğu. Gözəl olur. Deməli, mikserlə yoğurdum, amma yenə də gördüyünüz kimi tam qarışması üçün əlimlə bir balaca yoğururam. Həm gözəl enerjilərimi qatıram, həm də tam tamamlanmış olur. Siz Türkiyədə olmusunuz? Tam. Bəs orada bu Hatay dönərini dadmısınız? Yox, orada Hatay dönərini dadmamışam, amma dönərləri təbii ki, orada İskəndərliyini dadmışam. Məsirində, Bursada çox ləzzətli olur. Yox, quyruq əksinə bacarmayanı dağıdır. Amma mən quyruq dağıdıram, dağılmır. Çox yoğurmaq lazım. Bax, çırpmaq. Bax, gördün? Sizin indiyə qədər mən bir dənə tamam soğuyuram. Yetməm, soğuyuram. Deməli, çox yoğurum. Hə, şu da gelir özü. Victor geyimə istifadə etdim. Gördüyünüz kimi bərəkətli çıxır. Bunu bir dənə nazik kağız arasında açanda hardasa 3-4 nəfərə bəs eləyir. Belə deyək, normal yeyən olanlara. Ona görə də bu cür eləyib soyuducuda saxlaya bilərsin. İstər bu formada, istərsə deməli kağız arasında bükərək bükülü vəziyyətdə də saxlamaq olar. Tez bazar çıxardıb, bişirib, nuş etmək. Bu cür bükülməsində məqsəd əsasən həmin o dönər şəklini verə bilmək üçündür ki, o nazik kəsilmiş dönər ağzın bu hissəsi üstə qalacaq şəkildə buyruq ki, yağı axıb tökülməsi içində qalsın. Biraz da burada düzəldirik. Hər tərəfi eyni qalınlıqda olsun. Belə. Davamını da eləyib sobaya qoyacağım. Gördünüz ki, ətinizin suyu, dönərin suyu çıxıb. Onu əlavə edə bilərsiniz sosun üstünə. Çünki qaldıqca onsuz da tomat qatılaşır. Nə qədər su əlavə etsəz, yenə də lazımlı kıvamda olacaq.